Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının və Beynəlxalq Qalereyanın birgə təşkilatçılığı ilə Qarabağ zəfərinə həsr olunmuş Zəfər yolu adlı masterclass və sərgi təşkil olunub. Tədbirdə Nərimanov rayonu Erudit Liseyinin sinif rəhbərləri Nərgiz Nəcəfova və Gülzar İsmailzadənin rəhbərliyi ilə 3G, 3V siniflərinin şagirdləri iştirak edirdilər. Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının sədri Bəxtiyar Nəbiyev iştirakçıları salamladı və Qarabağ zəfəri haqqında geniş məlumat verdi. Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə şanlı Azərbaycan ordusunun qazandığı qələbənin tariximizə qızıl hərflərlə yazıldığını qeyd etdi. Gənc nəslin vətənpərvərlik ruhunda yetişməsində belə tədbirlərin mühüm əhəmiyyət daşıdığını diqqətə çatdırdı və şagirdlərə təhsildə uğurlar arzuladı. Beynəlxalq Qalereyanın direktoru Elnur Əskəndərova uşaqların sənət yolunda ilk addımlarını atdıqlarını və müəllimlərin peşəkarlıqla sənətin sirlərini onlara öyrətdiklərini bildirdi. Gənc nəslə vətənpərvərliyin təbliğ olunmasında xidmətlərinə görə Erudit Liseyinin direktoru Sevil Cəlilovaya, koordinator Nailə Rəsulovaya təşəkkür etdi. Agin Əzizovanın layihə rəhbəri olduğu sərgi və masterclassda müəllimlər Elnara Əskəndərova, Arzu Məmişova, Şəhanə Paşayeva, Fərəh Babayeva, Elmira Yahyayeva, Azərbaycan Dövlət Pedagoji Universitetinin baş müəllimi Səyyar Əliyev uşaqlara xarı bülbül çəlinin akvarella işlənmə texnikasını öyrətdilər. Sonda iştirakçılara sertifikat və bədii kitablar hədiyyə olundu, xatirə fotoları çəkildi və zəfər fleşmobu keçirildi.